Mən Məmmədov Nəzər 2 metr oğlu, 22-12 ay 1990-cı ildə anadan olmuşam. Xidmət elədiyim millətlər 2012-2013, 2014-2015, 2016-cı illərdə döyüş tapşırığında olmuşam. 2017-ci ildə təxris olmuşam. Buna görə də döyüş yoldaşından formanı alıb, özümü qazi kimi təqdim edib və restoranlarda oturub çörək yemişəm və restoran sahibləri də bilirlər ki, qazi olmuşam, məndən hesaba almayıblar. Ona görə də Azərbaycan xalqından və şəhid ailəsindən, qazilərdən və hərbisi yoldaşlarından dönə-dönə üzr istəyirəm.